Sumqayıt hadisələrinin 30-cu il dönümü ilə əlaqədar Xarici İşlər Nazirliyində mətbuat konfransı keçirilib. Nazirliyin sözçüsü Hikmət Hacıyev bildirib ki, Sumqayıt hadisələri Ermənistan tərəfindən törədilən təxribat idi. Ermənistanın terrorçu təşkilatları Azərbaycan əhalisinə qarşı terror aktları törədib. Vurğulanıb ki, bu təxribatların kulminasiya nöqtəsi isə Sumqayıt hadisələri olub. Baş prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov isə deyib ki, hazırki istintaq əməliyyat qrupu tərəfindən həyata keçirilən zəruri tədbirlər nəticəsində hadisələrin həqiqi mahiyyəti üzə çıxıb. İxtişaşların Sovet rəhbəri liyində təmsil olunmuş ermənipərəst qüvvələrin göstərişi ilə əvvəlcədən hazırlanmış ssenari üzrə erməni separatçı qüvvələri tərəfindən törədildiyi müəyyən edilib. Baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinin xüsusilə mühüm işlər üzrə böyük müstəntiqi Nadir Mirzəyev isə qeyd edib ki, Sumqayıtda zərər çəkən ermənilərin əksəriyyəti Krunk cəmiyyətinə maddi vəsait köçürməkdən imtina edənlər olub. Xəyalə Məmmədova, Təhminə Hümbətova, Hümbət Məmmədov, Azərtac.